siyasi gruplar, qurumlar bunları önünə getməlidirlər və bir türlü demək ki, bu çıxışları rəhbərlik eləməlidirlər. Millətimizin yəni əcəb önündə gedən olmasa, bunlar qabağa düşməsələr, məncə biraz daha zat olacaq, gec olacaq. Çox sağ olun Kərim bəy. Yəni bu məsələ biraz daha uzun, fərqli bir türdə göstərilir, yəni uzana da bilər, amma mən istəmirəm daha çox onunla biraz irəliyə gedək, biraz daha çox irəli getsək. Mən sanmıram, yaxşı yerlərə gedək varaq bu məsələdə, mərəkətimizin içində olan məsələlər və ya nədən biz bu hal, yəni tamam biz nüfus olaraq çox güclü bir nüfusa sahibik, amma maalesef biz nüfusumuza yaraşır bir hərəkətimiz, bəlkə də mənim atımdan elə, nüfusumuza yaraşır bir hərəkətimiz olmayıb. İndi baxsaq, hətta İran denilən ülkəni belə qəbullansaq belə, hətta ki, mən öz biz qəbullanmırıq, mən bura İranda yanıb, nəyisə hələ elə qalsın. Amma oranı belə biz qəbullansaq, oranın nüfusunun yarısından çox Azərbaycan. Azərbaycan türkçüdə deməsək, elə məsələ İran türklərindəndir. Amma baxırıq, yenə də gördük ki, yəni o nüfusa yaraşır bir hərəkətimiz yoxdur maalesef. Nədənləri də şahid bacı da bizim belli faallarda və özdə özümüzə gəlir ki, bunu çox, inşallah bir proqramda bunu da, yəni bu məsələnin üstündə də getmək olan məsələlərin üstündə də açıqlanır. İndi bir yəni bir devlətin üst düzeydə bir dənə naziri qalxır elə deyir. Amma Azərbaycandan iş, yəni ən azından, mən bir, yəni, belə gözə dəyər bir təpki görmədim. Yəni, bir xas sanal dünyasında bu millətin, yəni, və bu vəziyyətdə də İranın durumunun belə olmasında hər an orada bir sürpriz ola bilər. Bizim millət olaraq nə qədər hazırlığımız var ya, yox, onu da biz, yəni, hərəkətimiz və ortada olan gerçəklər deyil. Nəyəsə, Kərim bəy, mən son olaraq sizdən bir soru soruşacağım. Ondan sonra da programı izləyicilərimizi çox yormayaq deyə programımızı yekilləşdirmək deyəm. Salam, orada bir səs gəldi o yüzdən, yəni biz bu tərəfdən yox, orada bir səs olur. Son olaraq mən bir soru soracağım sizdən, ondan sonra programımızı dedim, ərz elədim ki, yəni yekunləşdirmək zorundayım. İranın vəziyyət iqtisad durumunun bu qədər yəni xarablaşması, özəlliklə də biz bir Azərbaycan bölgəsindəki iki qatdır vəziyyət iqtisadı. Müntəhə Azərbaycanlılar biraz ufaçlar kimi dərlər, yəni hər nə olursa son duruma qədər də generalləri ilə çalışıb filan ayaqda durmaları, amma ancaq bu da yetərli deyil və yetmir bir insanın yaşamı üçün. Bu qədər iqtisadi durumların çətinlikləri milli hərəkətin içərisində bu, belə bir yəni və iqtisadiyyatçıların ağırına bir proqramləşdirilmiş bir itiraz və ya sistematik bir məsələ ortaya qoyulub mu? İstər ana dilində, yəni üst deyirəm, sanal dünyasında olsun, ya istər ya hər hansı bir qurum, quruluş, təşkilat və ya hər bir belə bir məsələ niyə bizlərdə ortaya qoyulubsa, mən görməmişəm, əgər varsa belə məsələlər nədən ortaya qoyulmur? Bəli, ərz olsun Əhsənəm bəy. Olsa da baxın, bizim mən üçün ilki dəqiqədə içərinin, Cümə Azərbaycanımızın, millərşiklərimizin, gənclərinin ilki olduğumuza görə baxın, bizim millətimiz, gənclərimiz gerçəkdən, yəni ayağa durmaq istəyirlər, etirazlarını bildirmək istəyirlər. Və ha belə, yəni öz haqlarımızı, haqqımız nəmələdir, istiqlaliyyəti yetirməkdir. Bunun üçün, yəni ayağa qalxmaq istəyirlər. Amma çox təəssüf, keçmişdə bir türlü qələt, mən belə deyim ki, yanlış bir hərəkətdə səbəb oldu ki, daha parçalansın bizim qruplarımızda, qurumlarımızda. Bunun nədənini də biz bilirik, hamı açıq aydın bilir, yəni gələşdəyəmək bu da açıq deyim. Ancaq bu günlərimə biz millətimizi düşünməliyik, gerçəkdən millətimizi düşünməliyik. Güney Azərbaycan bu gün nə bağlı vəziyyətdir. Biz millətimizin önünə düşməliyik, deməliyik ki, millətimizi haqlarını istəməlidir, eşiyə çıxartmalıyıq. Necə ki, Ələhvaz kimi, Bəlistan kimi, ayrı bir bölgələr kimi bizim də millətimiz sıfarayını cərməlidir. Yoxsa İndi Güney Azərbaycanda heç bir etiraz aksiyası keçirilmir. Demək ki, məsələn, bizim o biri bir
ne bileyim Avrupa'da yaşayan, Amerika'da, Kanada'da yaşayan bile düşünür ki Güney Azerbaycan'da problem yoktu. Güzel yaşamları var, hiçbir Doğru. problemleri yoktu. Böyle görünürdü, yani itiraz yoktu. Ancak bunu da arz edeyim, ben keçmiş günlerde bir çıkış beyanı gördüm. Öğrenciler tarafından verilmişti. Ama təəssüfə baxın, bizim gənclərimiz çıxış etiraz aksiyası istiyor. O etiraz aksiyasını neçə aylardır gözləyirlər ve bir demək olar ki, bir şayet məsələn bir ya iki siyasi təşkilatdan sonra o bir siyasi təşkilatda sen demeyin, məsələn, sərin sıxatmışlar. Ve sadece demək olar çok da əsirli, məsələn, içeride de düşünüyorum. Bu hərəkətdə deyirlər, qatılmırıq, bu Farsın hərəkətidir. Kim deyir bu Farsın hərəkətidir? Bizim milletimiz istəyir Farsdan ayrılır. Necə olur ki bu Farsın hərəkətidir? Fars bunu Pəhləvilər ya Mücahidlər, hər bir kəs öz adına vurursa vursun. Ancaq bu Bozqurdu tutunca bu bəlli olur ki haranın hərəkətidir. Bunlar kimdirlər? Doğrudur. Millet susturmağa çalışmasınlar. Milletimiz yorulub, bezib, doyubdur. Səbir dözüm də daşıb, aşıbdır. Biz bu günlərimə eşiyə çıxmaq istəyirik ve uşaqlarımızı yetirmək üçün hazır qan veririk. Necə ki, 85-də verdik qanımızı. Doğru. Necə ki, Səttarxan dönəmində verdik, Xiyabani dönəmində, necə Pirşəvəri dönəmində verdik qanları. Yenə də verəcək və o da istiqlalımızı yetirmək üçün. Çok sağ olun Ben Kerim Bey. Çok sağ olun. Var olun. Eminim çok da yakındı ve İnşallah. olacak. Çok sağ olun. Var olun Kerim Bey. İzleyicilerimize daha çok yorum. Ya, eğer son olarak artıracak bir sözünüz varsa buyurun hizmetinizde yoksa programımızı yekunlaştırmasın. Teşekkür ederim sizden. Sayın Ersan'ın ve Kamran'ı. Çok sağ olun. Bu vaxtı ayırdınız ve davet ediniz. Umut edirəm ki, yaxşı yaşamınız olsun. Başı sağlıklı olsun. Daha bir de Aziz soydaşlarımıza da çok teşekkür ederim. Vaxtlar edilir, dikkat edilir. Teşekkür ederim, çok sağ olun. Çok sağ olun, var olun. Biz sizden teşekkür ederiz. Sağ olasınız ki, vaxt ayırıp ve programımıza katıldınız. Değerli Sağ TV izleyiciler, gördüğünüz gibi başka bir görüş programımızdan sonuna çatdı. Gelen görüşlere kadar sağ olun, salamat kalın. Hələlik. Fikirlər hər zaman aynı deyil və aynı olmaq da hər zaman normal deyil. Saf TV-nin qarşı görüş proqramı ilə çalışacağıq vətənimiz Güney Azərbaycanın hər həftə bir məsələsini masaya yatırıb və onu əziz izləyicilərimizlə paylaşaq. Çalışırıq Saf TV-də qarşı fikirləri və tək baxışları bir yerə toplayıb və əziz millətimizin fikirlərini və eyni halda düşüncələri ortaya qoymaqla yeni bir pəncərə açsın. Saf TV hər zaman qarşılıq fikirləri dəstəkləyir. Hörmətli tamaşaçılar, əziz soydaşlar, yaxın və uzaq tariximizə işıq salaraq Azərbaycanın görkəmli şəxsiyyətlərini, qəhrəmanlarını, fatihlərini, sərkərdələrini, hökmdarlarını, xalq qəhrəmanlarını, bir sözlə, tariximizdə baş vermiş milli olayları, hadisələri sizlərlə paylaşaq. Beləliklə, bu həftəki mövzumuz adı kimi özü də nadir şəxsiyyət, fatih, hökmdar, sərkərdə, əzəmətli dünyaları sarmış Nadir Şah Əfşar haqqındadır. Belə ki, bəşər tarixinə təkcə son minillikdə Eldənizlilər, Qaraqoyunlular, Ağqoyunlular, Səfəvilər, Əfşarlar, Qacarlar kimi möhtəşəm imperiyalar bəxş etmiş Azərbaycan türkünün başı, uca olmaq haqqı başqalarından qat-qat artıqdır.
18-ci yüzyılda dünyanın en görkəmli hükümdarlarından biri, əzəmətli Türk Əfşar İmperatorluğunun qurucusu Nadir Şah Əfşar 22 oktyabr 1688-ci ildə Xorasanın Dərəcəz vilayətinin Dəstgir kəndində dünyaya göz açıb. Oğuzların Əfşar boyunun Eberli tayfasının qırıqlı oymağından olan Nadir Şah, Azərbaycanın və bütün Türk dünyasının yetişdirdiyi ən şərəfli qəhrəmanlardan biridir. Miladdan öncə 7-ci yüzyılda Alper Tonga ilə başlayan Türk cahangirləri silsiləsi 2500 il sonra Nadir Şah da bitir. Onun tarixi qələbələri xalqımızın və vətənimizin əbədi çağlayan coşqun qürur qaynağıdır. Nadir Şah ömrünün ən azı 37 ilini eyni zamanda həm xarici işğalçılarla, həm də ölkə içindəki satqınlarla 120-dən artıq müharibədə keçirib. O, Səfəvilərin son çağlarında dağılmaqda olan dövləti yenidən bərpa etdi. Bütün işğalçıları ölkədən qovdu, daxili qiyamları yatırdı, ölkə torpaqlarını iki dəfə genişləndirərək qüdrətli bir Əfşar imperiyası yaratdı. Nadir Şah 6 milyon kvadrat kilometr ərazisi olan bir dövlətə başçılıq edib. Məyər bu azdırmı? Baxsınlar görsünlər, dünyada belə bir fatih olubmu? Napoleon özü belə ona sonuncu fatih adı verib və bildirib ki, Nadir Şah bütün dövrlərin ən böyük sərkərdəsidir. O, yadelli işğalçılara qarşı ən kəskin mübarizə aparıb, öz dövlətinə ləyaqətlə xidmət edib. Napoleon kimi sərkərdə Nadiri qəbul edirsə, İngiltərənin Cambridge Universitetinin professoru Lawrence Lockhart kimi tarixçi, Almanya, Hollandiya, Fransa və başqa ölkələrin tarixçiləri onun haqqında minlərlə əsər yazırlarsa, biz nə onun haqqını inkar edənlərə bu imkanı verməliyik. Bugün Nadir Şah kimi duhanı tanımaq hər bir Azərbaycanlının ümdə borcudur. Nadir Şahın atası İmamqulu Kürkçikan idi və Nadir Qulu adı verdiyi oğlu doğulandan az sonra vəfat etmişdi. Dərəcəz vilayətinə hücum edən özbəklər 16-17 yaşlı Nadir Qulunu qardaşı İbrahimi və anasını əsir edib aparmışlar. 4 il sonra anası əsirlikdə ölür. Nadir qardaşı ilə bircə əsirlikdən qaçıb Əbivərdə gəldi. Bu artıq o zamanlar idi ki, hökmdarlığa yaraşmayan Əyyaş 1-ci Şah Hüseyni Səfəvinin hakimiyyətinin sonunda Səfəvilər dövləti əslində məhv olmuşdu. Belə ki, Səfəvi dövlətini Əfqanlar, Ruslar və Osmanlılar öz aralarında bölüşdürmüşlər. Özünə təhmasib qulu ləqəbi götürən Nadir Qulu, əlinə qılınc aldığı ilk gündən vətən torpaqlarını geri qaytararaq, yenidən vahid dövlətdə birləşdirmək üçün işğalçılarla amansız savaşa girişdi və heç 10 il keçmədən bu vəzifənin öhdəsindən şərəflər gəldi. Təhmasibin qulluğunda Nadir Qulu xanın ilk böyük qələbəsi Məşhədi tutaraq Əfqan Məlik Mahmudu məğlub etməsi oldu. Sonra o tədricən Əfqan fiyadallarını Səfəvi torpaqlarından qovdu və üstəlik Heratı da tutdu. Məşhədi özünə qərargah seçən Nadir Qulu xan Səfəvinin paytaxtı İsfahanı da Əfqanlardan geri alaraq bu şəhəri düşmənlərdən təmizlədi və 7 il 10 ay öncə İsfahandan çıxmış Təhmasibi yenidən həmin şəhərdə taxta oturdu. Şəhərin hakimi Əşrəf Əfqan qaçdı. Bu igidlikləri ilə Nadir həm özünü yenilməz bir sərkərdə kimi təsdiqlədi, həm mərkəzi hakimiyyəti hücləndirdi, həm də millətin qürurunu artıraraq onda özünə inam hissi yaratdı, xalqımızın döyüşkənlik ruhunu yüksətdi. Ancaq Təhmasib Nadirin hərbi uğurlarına ciddi qorxuya düşərək ona bir sıra xəyanətlərdə bulundu. Dövlət mənafiyini hər şeydən üstün tutan Nadir isə onu hər dəfə alicənablıqla bağışlayırdı. Artıq Nadir indi üzünü Osmanlılara sarı çevirə bilərdi. Osmanlı dövlətinə səfir göndərərək Səfəvi torpaqlarını qaytarmağı tələb edən Nadir Qulu xan rədd cavabı aldıqda müharibəyə girişdi və Həmədana doğru hərəkət etdi. Öncə döyüşdə nəhavəndi, sonra müqavimətsiz Həmədanı tutdu. Nadirin qələbələrindən təşvişə düşən Osmanlı Sultanlığı Səfəvi dövlətinə rəsmən müharibə elan etdi. Marağada Osmanlılara qalib gəldikdən sonra Nadir Qulu xan Təbrizi və Ərdəbili də onlardan geri aldı. Bisyutun bəy Əfşarı Təbrizə hakim qoydu. Rıza Qulu xan Şamlını Osmanlı sədrəzəmi İbrahim Paşanın yanına göndərərək sülh təklif etdi.
Sədrəzəmin öldürülməsi, 3-cü Sultan Əhmədin devrilib yerinə qardaşı Sultan Mahmudun gəlməsi ilə Osmanlılar Səfəvilərlə savaşdan əl götürdü. Nadir Qulu xan İstanbuldakı qarşılıqdan yararlanıb, Naxçıvan və İrəvanı da Osmanlılardan geri almaq istəsə də, 1730-cu ilin avqustunda Xorasanda Əfqanların və ya Abdalların üsyan qaldırdığını eşidərək savaşı davam etdirmədən Təbrizdən Məşədə qayıtmalı oldu. Bu vaxt 2-ci Təhmasib qoşun başçılığını öz əlinə aldı və Nadir Qulu xanın təsir gücünü azaltmaq üçün ona yalnız Xorasanı idarə edəcəyini, Osmanlı və Rusiyanın tutduğu torpaqları geri almaqda ona ehtiyac olmadığını bildirdi. Və özünə nüfuz qazanmaq üçün Naxçıvan və İrəvanı qaytarmaq məqsədi ilə Osmanlılarla müharibəyə başladı. Ancaq Həmədan yaxınlığında məğlub olduğuna görə Kirmanşahı, Həmədanı, Urmiyanı və Təbrizi də itirdi. Paytaxt İsfahandan uzaqlarda olan Nadir Qulu xanın razılığının olmamasına baxmayaraq, 10 yanvar 1732-ci ildə Osmanlılar və Səfəvilər arasında Bağdatda müqavilə bağlandı. Bu antlaşmaya görə Təbriz, Ərdəvan, Kirmanşah, Həmədan, Hüveyzə və Loristan Səfəvilərdə qaldı. İrəvan, Naxçıvan, Tiflis, Gürcüstan bir çox hissəsi, Gəncə, Şirvan və Dağıstan isə Osmanlılara verildi. Araz çayı iki dövlət arasında sərhəddə oldu. Ancaq Sultan da Nadir də bu sənədi qəbul etmədiyinə görə o gerçəkləşə bilmədi. Təhmasibin Osmanlılarla bağladığı müqavilədən qəzəblənən Nadir Qulu xan Hərətdən Osmanlı Sultanına belə bir xəbərdarlıq göndərdi. Şah Təhmasibin müqaviləsinin heç bir siyasi qiyməti yoxdur. O bu məzmunda bir məktubu İsfahan sarayına da göndərdi. Stat. Müqaviləyə əsasən təyin olunan sərhədlər Allahın və ölkənin istəyinin əleyhinədir. Ona görə də biz bu müqavilələri rədd edirik. Vəli Petronun ölümündən sonra Rusiyada Səfəvi torpaqlarını əlində saxlaya biləcək bir şəxs yoxdur. Bu amili də nəzərə alan Nadir Qulu xan, Rusların ixtiyarındakı Cilana Hüseynqulu xan Zəncənəni, Mazandarana Oğuzlu xanı hakim qoydu. Və 1730-cu ildə Rus generalı Levansovdan Xəzəryanı bölgələri təcili boşaltmağı tələb etdi. Abdalları darmadağın edən Nadir Qulu xan Hərətdən Məşədə, oradan da İsfahana gəldi. Zabitlərin huzurunda 2-ci Təhmasibdən soruşdu. Sən niyə öz vətəninə xəyanət edib Bədnan, Bağdad və Rəşt müqavilələrini imzalamısan? Nadir xan İsfahana gəlişindən 6 gün sonra hakimiyyətini 6 il öz qılıncı ilə qoruyub saxladığı 2-ci Şah Təhmasibi taxtdan salaraq Xorasana göndərdi. Onun beşikdəki körpəsi Abbas Mirzəni 3-cü Şah Abbas adlandıraraq başına tac qoydu. Özünü isə Şahın naibi və vəkili elan edərək Səfəvi dövlətini onun adından idarə etməyə başladı. Bundan sonra Nadir 2 il ərzində bir-birinin ardınca qazandığı parlaq qələbələrlə bütün Azərbaycanı və Şərqi Gürcüstanı Osmanlılardan təmizləyir. Uzun illər ərzində ilk dəfə olaraq Azərbaycanın geniş hüdudları inzibati qaydada bir şəxsin idarəsinə verilir. Artıq Səfəvilər dövlətinin sərhədləri demək olar ki, tamamilə bərpa edilir və qarşıda onun dağılmış təsərrüfatını dirçətmək vəzifəsi durur. Məlum olduğu kimi, istər Sovetlər tərəfindən, istərsə də Fars tarixçiləri tərəfindən Nadir Şah daim pislənilib, ona qan içən, işğalçı, zalim və s. damğaları vurulub. Bu isə təbii idi, çünki belə olmasaydı, Nadir və eləcə də onun sələfləri Atilla, Çingiz xan, Əmir Teymur və Şah Abbas təqdir edilsəydi, onda Rus hökumdarları olan İvan Qrozny, 1-ci Pyotr, Stalin və başqaları kölgədə qala bilərdi. Ona görə də bu böyük insanların adlarını yaxşılığa çəkmək yasaq edilirdi. Əvəzində isə onlara qarşı çıxmış hansısa bir üsyancılar, quldurlar belə xalq qəhrəmanı adı ilə təriflənir və onların hərəkətləri despotizmə qarşı azadlıq mübarizəsində qalxmış xalqın hərəkatı kimi təqdim edilirdi. Şübhə yoxdur ki, istər qərbdə, istərsə də şərqdə çox böyük hökmdarlar olmuşdur. Makedoniyalı İskəndər, Yulis Sezar, 1-ci Pyotr, Sultan Mahmud Qəznəvi, Alparslan, Sultan Məhəmməd Fatih, Sultan Səlim, Sultan Süleyman, Babur və onlarla başqaları tam bir tarixi dövrü yazmış şəxsiyyətlərdir.
dünyanı birləşdirmək uğrunda mübarizəyə başlayan İskəndər, Çingiz Han, Əmir Teymur, Sultan Süleyman Qanuni və başqaları Nadirə yaxşı tanış idilər. Nadir onların hərbi iş sahəsindəki uğurlarını diqqətlə öyrənmişdi. Avropa öz tarixində Napolyona da böyük karlı, Asiya isə Çingiz Hanı və Əmir Teymuru görmüşdü. Attila isə həm Asiyanın, həm də Avropanın bütün tarix boyu yeganə, həm böyük hökmdarı olaraq qalacaqdır. Şəkşünas Van Beri Nadir Şahı Asiyanın son fatihi adlandırmışdır. Belə ki, Nadir Şah çox çətin, bir mürəkkəb tarixi şəraitdə ölkənin bütövlüyünü və müstəqilliyini bərpa etmək kimi çətin bir işə girişərkən, düşmənlərinə qarşı amansızcasına mübarizə aparırdı. Bütün bunlar isə onun xarakterində dərin izlər buraxmışdı. Əmir Teymur kimi o da çox böyük istedad sahibi idi və hətta qoşununun sayı qarşıdakı düşmənin qoşunundan dəfələrlə az olanda belə qələbə onun tərəfində olurdu. Bəzən isə rəqiblərini, onun şöhrəti belə qorxudurdu. Nadirin həyatında da buna oxşar hadisələr çox olmuşdu. Amma hər dəfə də tali onun üzünə gülmüş və sağ-salamat qalmışdı. Nadirin mənşəyinə söhbət açanlar isə onun qımışdan yarandığını yazırdılar. Nadir Şah Fars deyildi. Amma tali ona bir sıra xalqlar kimi, Farslara da rəhbərlik etmək kimi ağır bir vəzifəni tapşırmışdı. Onu da qeyd edək ki, Nadir Şah Fars dilini çox pis şəkildə, bir neçə kəlməni belə çətinliklə ifadə etmək həddində bilirdi. Nadirin bütün məktubları türkçə olub. Osmanlıya, Əfqanlara, Özbəklərə yazılan və daxildəki yazışmalarda bir qayda olaraq türkçədən istifadə edilib. Nadir türk dilinin tərəkəmə ləhcəsində danışırdı və ərəb fars dilini heç bilmirdi. Avropa və Rus tarixçilərinin əksəriyyəti bəlkə də məqsədyönlü, qərəzli şəkildə Nadiri Fars, qoşununu isə Fars qoşunu və s. adlandırırdılar. Həqiqət isə tamam başqa idi. Belə ki, Nadir özünü həmişə türk sayırdı və Teymurun soyundan olduğu üçün həmişə fəxr edirdi. Həmişə mən qılınc övladıyam, qılıncdan yaranmışam, deyər Nadir. Tarixi mənbələrə istinad edərək göstərə bilərik ki, Əhəmənilərdən və Sasanilərdən sonra Kərim xan Zəndi və Rıza Şah Pəhləviləri çıxmaq şərti ilə bütün Azərbaycan və İran adlanan ölkənin şahları türk olmuşlar. Farslar isə tarix boyu türklərin hesabına sülh və əmin-amanlıq şəraitində yaşayaraq bir növ marıqda yataraq türkə xəyanət üçün fürsət gözləmişlər. Rusiyada və ruslar vaxtlarının çatdığı bir anda türk tatarların hakimiyyətini devirmiş və özləri hakimiyyətə gəlmişlər. Bundan biraz əvvəl isə Çində və Hindistanda da türk tatar hakimiyyətini yerlilər ələ keçirmişlər. Böyük bir tarixi dövrdə Avrasiyanın xəritəsini türkləri biçmiş və ona istiqamət vermişlər. Lakin sonra öz aralarında dil tapa bilməmələri nəticəsində hakimiyyəti əldən verməli olmuşlar. Nadirin şah elan edilməsi məqsədi ilə Muğan düzündə bütün türk obalarının, bəylərinin və xanlarının iştirakı ilə geniş toplantı keçirilib. Hansı ki, bu toplantı Muğan toyu adlanır və bu toplantıda Səfəvilərin artıq sonunun gəldiyini və türklərin təkrar yeni yapılanma ilə dövlət qurmasının vacibliyi anlatılır və bu işin icrası üçün Nadir özü namizəd olur və bəylər, xanlar onun yeni dövlət qurmasına razılıq verirlər. Sadəcə Qacar bəyləri və bir neçə bəylik buna razılıq vermir. Lakin həmin toplantıda Nadir türk boylarının boy birliyi ilə ilk demokratik şah statusunu alır. Hansı ki o toyda, yəni toplantıda türklərin dışında heç bir Fars, Əfqan, Lord bəyliyi və ya adayı təmsil olunmuyor. Nadir şiələrin bayrağı altında hökmranlıq etmək istəmirdi.
Qorxurdu ki, səfəvlərdən kimsə gec və ya tez onu əvəz edə bilər. Çünki şiəlik səfəvlərin təcəssümü idi. Ona görə də İmam Cəfər Sadiqin adı ilə bağlı olan Cəfərliyi qəbul etməyi təklif və tələb etdi. Həm də bununla Nadir Türkiyədəki soydaşların hörmətini və rəğbətini qazanmaq istəyirdi və düşünürdü ki, türklər və türkmənlərin soyu eyni kökdəndir. Yəni Osmanlı sultanının və özünün kökü eyni qövmdəndir. Ona görə də onlarla sülh bağlamağa çalışırdı. Əks təqdirdə isə onları İstanbula dəvət edəcəyi ilə hədələyirdi. Hətta Nadirin fikri vardı ki, böyük Turan imperiyası yaratsın. Həm Uyğurları, həm Osmanlını bu imperiyaya qatsın və gələcəkdə İslam dünyasını birləşdirib onun başında durmağı planlaşdırırdı. Ömrü vəfa etsəydi, bəlkə də o buna nail olacaqdı. Sonda qeyd edək ki, bir çox fatihlər kimi Nadir şahın da talihi faciəli sonluqla bitib. Hicri qəməri tarixi ilə 1160-cı il Cəmədü Sani ayının 11-i axşamı, milad tarixi ilə isə 1747-ci ilin iyun ayının 20-si Xəbüşdən yaxınlığındakı Fəddabadda qurulan düşərgədə Məhəmməd bəy Qazar İravani, Musa bəy Əmirli Əfşar, Qoca bəy Kəndirli Əfşar, Salih xan Qırıqlının, keşişçi başı Məhəmməd Quluxan Əfşarın və bir sıra digər keşişçilərin dəstəyi ilə gecə yarı Nadir Şahın çadırına daxil oldular. Nadir Şah həmin gecə xanımlarından Məhəmməd Həsən xanın qızı Sitarənin çadırında yatmışdı. Suiqəstçilər Nadirin hansı çadırda yatdığını öyrənib gözətçini boğdular və Sitarənin çadırına daxil oldular. Lakin Nadirin üzünü gördükdə qorxu hissi onları elə bürüdü ki, onlar qapıdan içəri girməyə cəsarət etmədilər. Amma Məhəmməd Qulu xan və Salih xan çadırı xəncərlə cırıb bir neçə nəfər içəri daxil oldu. Nadir Şah yerindən atılıb Salih xanı görən kimi qılıncını çəkib onu qovdu və onlardan ikisini qılıncı ilə vurdu və bu vaxt ayağı çadırın ipinə ilişib yıxıldı. Ayağa qalxana qədər Salih xan qılıncı onun kürəyinə sapladı. Bu zaman Məhəmməd xan Qazar gəlib əzəməti göylər qədər olan qüdrəti aləmə sığışmayan Nadir Şahı qətlə yetirdi. Beləliklə, bu dəfə də öz qılıncımız öz başımıza yendi. Hörmətli tamaşaçılar, siz də istədiyiniz hadisələr və ya milli şəxsiyyətlər, qəhrəmanlar haqqında daha çox bilgi əldə etmək istəsəniz və ya işıqlandırılan mövzular haqqında təklif və fikirləriniz olarsa bizimlə əlaqə yarada bilərsiniz. Hörmətli tamaşaçılar, əziz soydaşlar, yaxın və uzaq tariximizə işıq salaraq Azərbaycanın görkəmli şəxsiyyətlərini, qəhrəmanlarını, fatihlərini, sərkərdələrini, hökmdarlarını, xalq qəhrəmanlarını, fikir adamlarını, ictimai-siyasi xadimlərini bir sözlə tariximizdə baş vermiş olayları, hadisələri sizlərlə paylaşaq. Bugünkü verilişimizdə Azərbaycanın qəhrəman oğlu 1945-ci ildə Güney Azərbaycanda qurulmuş Azərbaycan Milli Hökumətinin baş prokuroru 27 yaşında şah cəlladları tərəfindən edam edilmiş Firudin İbrahiminin ömür yoluna işıq salacaq. Firudin Qəniyoğlu İbrahimi 1919-cu il noyabrın 20-sində Astara çayının sağ sahilində Güney Azərbaycanın Astara şəhərində kasıb bir ailədə anadan olub. Firudinin doğulduğu vaxta kasıb olan təkcə onların ailəsi deyildi. Ölkə əhalisinin böyük əksəriyyəti onların vəziyyətində idi. 1878-ci ildə bağlanan Türkmənçay müqaviləsinə görə Qacarlar hökuməti Rusiyaya nəinki böyük məbləğdə təzminat ödəməli oldu, həm də ölkə ərazisinin bir qismi işğalçıların təsir dairəsində qaldı. Bir çox şəhər və kətlər ikiyə bölündü.
Firudin İbrahiminin doğulduğu Astara da ikiyə bölünmüş kiçik əyalət şəhərlərindən idi. Belə ki, şəhərin Astara çayının sol sahilində qalmış hissəsi Rus Astarası, sağ sahilində qalmış hissəsi isə Güney Azərbaycan Astarası sayılırdı. Güneydəki Astara Rusiya Astarasına nisbətən zəif inkişaf edirdi. Çünki ölkədə əsas diqqət Rusiyanın ağır təzminatının ödənilməsinə yönəldilmişdi. Bir tərəfdən də islahatlar zəif həyata keçirilir, köhnə idarə etmə zor gücünə də olsa qorunub saxlanılırdı. İşsizlikdən, zorakılıqdan cana doymuş minlərlə insan axın-axın Qafqaza, Türkistana, Rusiyanın güney vilayətlərinə, hətta Sibirə belə iş dalınca gedirdilər. Onlar üçün neft sənayesi günü-gündən inkişaf edən Bakı, eləcə də Gədəbəyin mis mədənləri daha cəlbedici idi. Firudinin də onlarla qohumu və tanışı Bakıda Gədəbəydə işləyir, ailələrinə pul göndərir və özləri də 2-3 ildən bir ailələrini görməyə gedirdilər. İrandan gələnlərin ucuz işçi qüvvəsi kimi istifadə edildiyindən Rusiya hökuməti də bu gediş-gəlişdə maraqlı idi. Balaca Firudinin ailəsi nə qədər kasıb olsa da, övladlarının təhsil alması üçün əllərindən gələni edirlər. Onu öncə xalq arasında Mollaxana adlandırılan məktəbdə oxutdular. Firudin burada Çərəşə adlandırılan Qurani kərimi oxumağı öyrənir. Sədi Şirazinin Gülüstan, Bustan əsərlərini və başqa əsərləri oxuya-oxuya ərəb və fars dillərini mənimsəyir. Sonra da təhsilini ölkədə geniş yayılmış təhsil sistemi olan mədrəsədə davam etdirir. Firudin İbrahiminin anadan olmasından heç 6 ay belə keçməmiş Quzeydə Azərbaycan Xalq Cumhuriyyəti süquta uğrayır. Bu dəfə Rusiya Sosialist İnqilabı adı altında Azərbaycanı yenidən işğal edir. Hakimiyyəti zorla əl alan bolşeviklər xalqların hüquq bərabərliyindən söz, vicdan azadlığından dəm vursalar da əməldə Rus Sarı Pyotrun vəsiyyətlərini yerinə yetirmək istəyirdilər. Onlar İnqilab atını şərqə sürmək adı altında Rus əsgərlərinin Hind okeanına dək olan əraziləri işğal etməsini istəyirdilər. Sovet Rusiyası işğalçılıq siyasətinə minbir şərait yaratmaq üçün 1920-ci ilin iyununda Ədalət Sosial Demokrat Təşkilatının Ənzərdə keçirilən qurultayında İran adlanan ölkədə Kommunist Partiyasının yaradıldığını elan etməyə nail oldu. Partiyanın proqramında qarşıya qoyulan əsas vəzifə İranı imperialistlərin asılılığından xilas etmək, şahlıq rejimini demokratik cümhuriyyət ilə əvəzləmək idi. Özü hələ möhkəmlənə bilməmiş Sovetlər Birliyinin dəstəyi ilə yaranmış İran Kommunist Partiyasında bu zaman parçalama baş verir. 1920-ci ilin oktyabrında partiyanın bir qrup üzvünü solçu və avantürist ünsürlər adı ilə təşkilatdan uzaqlaşdırırlar. Heydər Əmioğlu partiyanın yeni rəhbərliyinə seçilir, lakin onların qurduğu Gilan Respublikasının ömrü o qədər də uzun sürmür, Heydər Əmioğlu isə öldürülür. Xarici güclərin köməyi ilə Qacarlar sülaləsini devirərək hakimiyyəti ələ alan Rıza Şah 1925-ci ildən başlayaraq keçmiş silahdaşlarına qarşı təqiblərə başlayır. 1927-ci ildə İran Kommunist Partiyası gizli qurultayını keçirsə də 1931-ci ildə ölkədə partiyanın fəaliyyəti qadağan edilir. Firudin İbrahiminin yeniyetməliyi və gəncliyi də çətin, tələtümlü, ağır və qarışıq bir dövrə təsadüf edib. 53-lərin işi adlanan məhkəmə prosesi ölkənin hər yerində olduğu kimi Firudin İbrahimi və dostları tərəfindən də maraqla izlənir. 1938-ci ildə məhkəmə başa çatır və məhkumlara ən ağır cəzalar verilir. Firudin İbrahimi mədrəsəni bitirdikdən sonra Tehran Üniversitetinin hüquq fakültəsinə daxil olur. Sovet xüsusi xidmət orqanlarının yardımı ilə 1941-ci ilin oktyabrında xalq arasında Tudə kimi tanınan İran Xalq Partiyası Hizb-i-Tudeyi İran yaradılır. 1942-ci ildə partiyanın birinci konferansı keçirilir və müvəqqəti proqram qəbul olunur. Firudin İbrahimi də yaşlılarının bir çoxu kimi bu partiyanın fəaliyyətini diqqətlə izləyir. Onun tərəfdar toplanması və genişlənməsi üçün əlindən gələni əsirgəmir. Beləcə 1943-cü ildə onu
İran Xalq Partiyasına üzv qəbul edirlər. Bu partiyaya qarşı yalnız iri torpaq sahibləri, sahibkarlar, məmurlar çıxmırdı. Hətta bir çox sadə və kasıb insanlar da bu partiyanı sevmirdilər. Çünki Sovet Azərbaycanından gələn xəbərlər insanları bərk qorxudurdu. Orada əlifba islahatı adı altında əski əlifba ilə yazılan kitabların qadağan edilməsi, məscidlərin bağlanması, qadınların zorla üzünün açılması, kişilərin papaqlarının şapqa ilə əvəz etdirilməsi, kollektiv yəni bircə təsərrüfatlar yaradılması, bunların nəticəsi olan silahlı üsyanlar, üsyan iştirakçılarına tutulan divanlar, 1937-ci ilin kütləvi həbsləri və edamları ölkə əhalisinin böyük bir qismini qorxuya salmışdı. Firudin İbrahimi kimi gəncləri isə ən çox cəlb edən Sovet Azərbaycanında ana dilində təhsil müəssisələrinin, qəzet və jurnalların olması, mədəniyyətə geniş yer verilməsi idi. O, hələ Astarada yaşayarkən ciddi bir əngəllə qarşılaşmadan, yəni bir nəfərin pasportu zəmanəti ilə axşamlar Sovet Astarasına gedər, orada kinoya, teatra, konsertə tamaşa etdikdən sonra gecə geri qayıdardı. Firudin İbrahimi Hüquq Fakültəsində oxusa da ardıcıl və səmərəli jurnalistik fəaliyyəti ilə də məşğul olurdu. Bu, o zaman idi ki, İranda faşizm təhlükəsinin mövcudluğunu Sovet qoşunları Quzeydən, Böyük Britaniya orduları isə Güneydən İrana soxulmuşdular. Hətta Sovetlər Birliyi razılaşmanı pozaraq Tehrana kimi irəliləmişdi. Rıza Şah ölkədən qaçır, sərt şah rejimində bir yumşalma yaranır. Firudin İbrahimi imperializm, faşizm, istismarçılar əleyhinə yazdığı məqalələrini İttilaat, Acir, Rəhbər, Mərdum, Zəfər, Siyasət, Azərbaycan kimi qəzetlərdə çap etdirir. Hətta Təbrizdə İran Xalq Partiyasının orqanı Xavəri Nov qəzetinə redaktorluqda edir. 1945-ci ildə Tehran Üniversitetinin hüquq fakültəsini bitirən Firudin İbrahimi ilə üzv olduğu partiyanın rəhbərləri və üzvləri arasında fikir ayrılığı yaranır. Azərbaycanda xalq kütlələri arasında hökumətə qarşı etimadsızlıq baş qaldırır. İnsanlar açıqcasına görürdülər ki, şah hakimiyyəti illərində olduğu kimi yenə də şikayətlərə baxılmır, jandarma insanlıq hisslərindən uzaq xanlar, ərbablar, kasıbları, kimsəsizləri incidir, istərikləri kimi cəzalandırır, təhqir edir və alçaldır. Xalq başa düşürdü ki, bu hakimiyyətdə olanlar da heç zaman onların dərdinə çarə etməyəcək. Ona görə də Azərbaycan özü-özünə çarə axtarmaq üçün ayağa qalxdı. Yerli özünü idarə təşkilatları yaratmağa, özünü müdafiə dəstələr, nizam intizamı qoruyacaq polis və jandarmanın vəzifəsini öz üzərinə götürə biləcək qruplar yaratmağa başlayır. Bu, muxtariyyətə doğru gedən yolun başlanğıcı idi. Lakin İran Xalq Partiyası şah rejiminin tərəfdarları ilə eyni cəbhədə çıxış edərək ölkədə yaşayan xalqlara muxtariyyət verilməsinin əleyhinə çıxırlar. Buna görə də Azərbaycanda yeni bir partiyanın qurulmasına ehtiyac yaranır. 1945-ci ilin oktyabrında Təbrizdə Azərbaycan Demokrat Firqəsinin qurultayı keçirilir. Qurultayda Firudin İbrahimi partiyanın rəhbər heyətinə seçilir. Bir ay sonra Milli Məclisə keçirilən seçkilərdə o məclisə üzv seçilir. 1945-ci ilin dekabrın 12-sində Seyid Cəfər Pişəvəri Nazirlər Kabinetini formalaşdıranda Firudin İbrahimini Azərbaycan Milli Hökumətinə baş prokuror təyin edir. 26 yaşlı Firudin İbrahimi baş prokuror olmaqla yanaşı Azərbaycan tarixi kitabının yazılmasında da fəal iştirak edir. Zeynalabdin Qiyami ilə birlikdə mövzuya aid materiallar topluyur. Təbrizin tarixi və coğrafiyası haqqında 100 il əvvəl Nadir Mirzənin fars dilində yazmış olduğu məşhur əsəri tərcüməyə başlatdırır. Milli hökuməti çöşdürmək istəyən terrorçu qruplaşmalara qarşı mübarizə aparan Babək adlı könüllü dəstələrin təşkilatçısı olur. Firudin İbrahiminin fəaliyyəti təkcə İran adlanan dövlətlə məhdudlaşmır. O, 1946-cı ildə Parisdə keçirilən sülh konfransında iştirak edir. Ancaq çox təəssüf ki, 1946-cı ilin dekabr ayında Güney Azərbaycanda milli hökumət qan içərisində boğulur. Həmin ərəfədə
Azərbaycan Milli Hökumətinin rəhbərlərini, Azərbaycan Demokrat Partiyasının fəallarının bir qismini Sovet Hökuməti Sovet Azərbaycanına gətirdəndə Birudin İbrahimi bunu qəbul etmir. Xarici güclərin yardımı ilə hakimiyyəti ələ alan Qaniçən Şah rejimi Birudin İbrahimini həbs edir. Birudin İbrahimini 1947-ci ilin may ayının 22-sində Təbriz şəhərində Gülistan bağında dar ağacından asırlar. Həkim Azəri Fərhadın və mühəndis Ələkbəri Ələddinin gördükləri və dediklərindən. 1947-ci ilin may ayının 22-sində Təbriz şəhərində günəşli bir havada böyük bir canlanma var idi. Əhali Gülistan bağına yığılmışdı. Orada dar ağacı qurulmuşdu. Cəmada məlum idi ki, bu gün Milli Hökumətin baş prokuroru Firudin İbrahimini dar ağacından asacaqlar. Qeyd edək ki, digər inqilabçıların hamısını Təbriz şəhərinin Saat Qabağı adlanan yerində dar ağacından asırdılar. Gülistan bağı şah qoşunu və jandarmaları ilə əhatə olunmuşdu. Saat 12-yə yaxın meydanda bir canlanma yaşandı. Uca boylu enli şürək, əynində miləmil pencək, ağ köynək və qırmızı qalstuk taxmış, şux geyimli Firudin İbrahimini jandarmaların əhatəsində dar ağacına gətirdilər. O vaxta qədər Firudin İbrahimini görməmişdim. Birdən əhali tələtümə gəldi. Jandarmalara və şah qoşununa hücum etmək istədilər. Xalqın nahaq yerə qanının töküləcəyindən ehtiyat edən Firudin İbrahimi dərhal əlini yuxarı qaldırdı və uca səslə dedi: "Mənim əzizlərim, həmvətənlərim, səbr edin. Çox keçməz ki, Azərbaycan xalqı qəti qələbə qazanar və yenidən Azərbaycanda milli hökumət qurular. Yaşasın Azərbaycan xalqı, yaşasın doğma ana vətənimiz, yaşasın azad Azərbaycan." Əhalinin hərəkətə gələcəyindən qorxan cəllatlar Firudin İbrahimini dərhal tələsik edam etdilər. Təbriz qan içində boğulanda Firudin İbrahiminin və məsləkdaşlarının da bir çoxu həbs edildi. Uzun sürən işgəncəli istintaqdan sonra 1947-ci il mayın 22-sində Firudin İbrahimi ilə bərabər Kəbiri, Azad Vətən, Əzimi, Fitrət, Sübhi, Cavidan, Ələm, Qəhrəmani, Yekani, Şahsivənli qızı Səriyyə və başqaları edam edildi. Firudin İbrahimi edam edilsə də, xalqın qəlbində əbədi qəhrəmana çevrildi. Mirzə İbrahimov Gələcək Gün romanında, Mədinə Gülgün isə Firudin poemasında onun parlaq obrazını yaratdı. Bəli, o gün gələcək. Güney Azərbaycan azad, müstəqil, dünyəvi dövlət olacaq. Məhz onda gerçək qəhrəmanımız Firudin İbrahiminin də narahat ruhu rahatlıq tapacaq. Sonda isə sizə müraciət edirik, hörmətli tamaşaçılar. Siz də öz növbənizdə istədiyinizi, arzu etdiyiniz hadisələri və ya milli şəxsiyyətlər, qəhrəmanlar haqqında daha çox bilgi əldə etmək istəsəniz və ya işıqlandırılan mövzular haqda fikir, təklif və iradlarınız olarsa, bizimlə əlaqə yarada bilərsiniz. Mənəm qədim ki yoldaşın kefin nə durdu neylsən, səndən anim kimi hələ zamanədən gileylsən. Nə var nə yox ayandasan, nə tür getir ləhzələrin,
saldı bayrılık məni. Mənlə nələ var xəbəri. Gəzib deyib gülüb keçən günlərimiz yadındadır. Sənin ki bilmirəm mənim, tadı hələ ağzımdadır. Oturmuşam kətəyi yadaq salıb diskinirəm. Saniyələr nə dur kəsir, məndə odur tərpənirəm. Məndə odur tərpənirəm. Ətəl güdəydu ayrılıq, dərdimizi yuayrılıq. Ay səni dincəlməyəsən, yordu bizi bu ayrılıq. Bizi bu ayrılık. Nə var, nə yox, bayandasan. Nə tür keçir ləhzələrim. Qocaldı bayrılıq məni. Məndə nələ var xəbərim. Eşkın dünyada
sen de benim günlerime kalarsan, benim kimin gizlin, gizlin zararsan, göz erersen, alışarsan, yanarsan, yalan olsun senin eşkın dünyada. Peyman Keybani. Sen gedenlen benim dünyam dönüptü, azca yanan eşk o tuda sönüptü. Yaşayışın varakları sönüptü. Yalan olsun senin eşkın dünyada, yalan olsun senin eşkın dünyada, yalan olsun senin eşkın dünyada, yalan olsun. Arrangement by Pamba. Ağlama, ağlama, yüreğim ağlama. Söylemen demiştim, ona bel bağlama. Ne bilir halımı, kendi ehvalımı. Sönür küsümü, şişesi canımın. Beni tek bırakıp gidip özgesine, görürüm ki alıp elin ellerine. Ağlama, ağlama, yüreğim ağlama. Sana ben demiştim, ona bel bağlama. Ağlama, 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 yüreğim ağlama. Sana ben demiştim, ona bel bağlama. Sana ben demiştim, ona bel bağlama. Bağlama.
ağlama, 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 ürəkim ağlama. Sənə mən demişdim, ona bel bağlama. Sənə mən demişdim, ona bel bağlama. Atıb töküb sən qeyrəti çölə yerişikində fitnən hər daşı Tumarlayırsan özgələr gözün xəyalın sənin nağılda yaşı Kör atı minib köndərəm çapan yazıqlar kimin gözün oynaşı Axtarır özün özgə gözündə hər gəlib gedən buna dolaşır Hər addımında elə şəhlənir elə bir dilim Bəzənir çölə çıxanda Qibləti dönür, ağıldır çaşır Yaxşını pisi, hər nəyi danır Hər yetəndən o durur savaşır Abırsız bəşər, hayasız bəşər Hər nə desələr, sənə yaraşır Hər nə desələr, sənə yaraşır Keçəcək zaman Gələcək o gün Qara toprağın Dadasan dadın Biləsən o gün Suvi əgər göyə qozadın O zaman qulaqlara çatmaz et Nə qədər çox olsa da fəryadın Türəyib kökün, yanağın solub Qalar onda tək quru bir adın Əriyib bədən, bükülər belin Nəyidün bəşər, nəyə oxşadın Bir ömür uşaq kimi qırzanıb Bu oyuncanı necə oynadın Yuxuda keçər, gecə gündüzün
kahraman. Gelecek o gün biz. Gece gündüzüm bunu bil eğer ayıp olmadı. Bu şirin yukudan olur teğer bir avuç kefen. Hay Ferhad'ı kesecek zaman. Gelecek o gün.